Real Təhlil İnformasiya Mərkəzinin çəkiliş komandası Füzuli istiqamətindədir və bəlkə indi də siz eşidirsiniz, artilleriya durmadan işləyir. Kanonadan səsi hər halda çox aydın eşidilir və bir qayda olaraq düşmən bəlli məsələdir ki, atəşkəs elan olunan kimi pozduğundan müharibə davam edir. Bu sözsüzdür. Düşmənin cəbhə xətti istiqaməti boyu müəyyən atəş nöqtələri məhv edilib və düşmən bunun müqabilində yaşayış məntəqələrini açıtmağa davam edir. Bir qayda olaraq biz isə yaşayış məntəqələri, dağılan evləri, əraziyə düşən mərmi və raketləri göstərmişdik. Amma bir məqam mənim diqqətimi xüsusilə cəlb elədi. Bu, partlayan mərmilərdən biridir. Partlayış adi qaydada olan partlayışlardan biridir. Amma birinci dəfədir ki, mən belə bir şeyə rast gəlirəm. Söhbət nədən gedir? Partlayış bir qaydada olaraq ya fugas, ya mərmi, ya qəlpə effektini verir. Amma bu dəfəki partlamış yerdə mən yerdə belə yanmış işarələr gördüm və bu mənə çox maraqlı gəldi. Əslində qalsa ətrafda kəskin üfunət də var və bu üfunətin iyini mən dəqiqləşdirə bilmirəm. Hər halda diqqətlə baxanda yerdə bax belə yanmış qara nöqtələri görmək mümkündür. Diqqətlə baxanda bütün bunların hamısını görmək olur. Diqqətlə baxın hər halda bu qara işarələrə baxanda yerlərə. Görmək olur ki, bu mərminin kimyəvi tərkibi nədir, necədir? Düzünü deyim ki, bu müharibədə mən birinci dəfədir ki, belə bir halına rastlaşıram. Hələ bu buralarda da var və hətta otluğun aralarını axtarsaq, bax burada da. Otluğun arasını bu tərəfdə də var. Otluğun arasını axtarsaq, biz belə yanmış nöqtələrə mi deyim, ya yanmış yerə mi deyim, mən bilmirəm onun için tərkibi nədir. Mən bilmirəm burada hansı mərmidən istifadə olunub. Mən bilmirəm burada düşmən yaşayış məntəqəsində nə atıb. Hər halda o partlama yerinə baxanda o mərmiyə və yaxud da ki, qradın reaktiv mərmisinə oxşayır. Amma bu qara yanmış nöqtələr nədir? Bilmirəm. Bir qayda olaraq belə yerləri mən ümumiyyətlə rastlaşmamışdım. Yağın görmüşdüm, bəli, fugas, yenə deyirəm, qəlpə, bütün bunların hamısı rastlaşmışdı. Amma belə qara nöqtələr nədir? Onun kimyəvi tərkibi nədir? Bilmirəm. Ətrafda diqqətlə belə havanı buruna çəkəndə çox belə kəskin bir üfunət var. Heç belə xoşa gəlməyən və tanımadığım bir üfunət var. Bilmirəm, bu üfunəti nə ilə əlaqələndirir, mən deyə bilmirəm. Bilmirəm düşmən nədən istifadə eləyib, amma hər halda məhz bu mərminin də yaşayış məntəqələrindən birinin yanına düşməsi vəziyyət göz qabağındadır, vəziyyəti aydınlaşdırır və yaxşı ki, bu mərmidən sonra da evlər dağılmayıb, yaxşı ki, bu istiqamətdə də insan olmayıb, amma faktlığında qalır. Atəşkəs ümumiyyətlə olmayıb, mən atəşkəsin pozulması düz olmazdı, amma fakt hər halda olmayıb və aldığımız son məlumatlara görə məhz atəşkəsə düşmən riayət eləmədiyinə görə ağır cavabını alıb konkret olaraq bizim istiqamətimizdə düşmənin bir neçə nöqtəsində kolonları və zirehli texnikası məhv edilib və bundan başqa hələ biz daha şad xəbərləri eşitməyə hazır olmalıq və o şad xəbər düşmənin bu istiqamətində belinin qırılmasına birbaşa eyham vura bilər.